Karantin rejimində bəzi şəxslərin SMS icazəsi ləğv edilib. Bu, kimlərə şamil edilir? Bu və digər sualların cavabını hazırda asan xidmətdə olan əməkdaşımız Elvin Əliyev məlumatlandırmağa çalışacaq. Salam Elvin, buyurun, söz sizdə deşidirik. Salam Elnara, hər vaxtınız xeyirli olsun. Mən də sizi və tamaşaçılarımızı salamlayıram. Artıq xəbər verdiyimiz kimi icazələrin bir qismi ləğv edilib. Bu da karantin dövründə idarə və təşkilatların işçi sayı ilə bağlı limitə əməl etməməsi ilə bağlıdır. Hətta bununla bağlı iyun ayının 25-də Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi xəbərdarlıq da etmişdi. Mən tək deyiləm, hal-hazırda yanımda Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin şöbə müdiri Elnur Niftəliyev var. O bu məsələlərə daha ətraflı aydınlıq gətirəcək. Hər vaxtınız xeyirli olsun Elnur müəllim. Salam. Elnur müəllim, ilk olaraq öyrənmək istəyirik bu icazələrin ləğv edilməsi ilə bağlı məsələyə aydınlıq gətirməyi xahiş edirik. Eyni zamanda bu icazələrin ləğvi hansı meyarlar əsasında aparılır? Yəni necə məna edilir ki, bu işçinin icazəsi artıqdır və o ləğv edilməlidir? Demək, bilirsiniz ki, Nazirlər Kabinetinin müvafiq qərarı var idi və həmin o qərarın özünə belə dəyişiklik edildi. 19 iyun tarixli 208 nömrəli qərardan söhbət gedir və elə bununla bağlı biz də Dövlət Agentliyi olaraq bilirsiniz ki, ümumiyyətlə icazə sisteminin belə deyək, IT tərəfini və ümumiyyətlə icazə sisteminin hazırlanması, bu sistemin fəaliyyət göstərməsini Dövlət Agentliyinin elektron hökumətin inkişafı mərkəzi həyata keçirir və təbii ki, buradakı proseslər Nazirlər Kabineti tərəfindən qəbul olunan qərarlara uyğun həyata keçirilir. Və Nazirlər Kabinetinin qərarında da əməkdaşların 50%-in işə çıxarılması məsələsi bildirilmişdi və biz bir daha xəbərdarlıq etdik ki, Dövlət Agentliyi olaraq bu icazələri qurumlar özləri tənzimləsinlər və bəlli bir hissənin icazəsini özləri ləğv etsinlər. Çünki əks halda bu avtomatik rejimdə həyata keçiriləcək. Yəni burada sistem seçmir ki, bu işçi hansı vacibdir, hansı vacib deyil. Sistem özü bunu avtomatik həmin nəzərdə tutulan limitdə tənzimləyir. Halbuki bunu qurumların özünü də eləmək şansı var idi və bu xəbərdarlıq Dövlət Agentliyi tərəfindən olunmuşdu. Və ötən gün artıq belə bir məlumat yaydıq ki, bəli, artıq icazələrin bir qismi ləğv olunub, həmin o nəzərdə tutulan həddi aşan icazələrin birisi hissəsi ləğv olunub. Və eyni zamanda bir daha fəaliyyətinə icazə verilən sahələrdən, qurumlardan xahiş edirik ki, yenə də icazələri özləri tənzimləsinlər və nəzərdə tutulan hədd aşmamalıdır. Bu çox vacib bir məsələdir və eyni zamanda bəli, yenə də davam eləyəcək, yenə də avtomatik rejimdə davam eləyəcək və bundan sonra artıq qurumlar özləri öz vacib əməkdaşlarının siyahısını müəyyənləşdirsələr, daha onlar üçün də daha rahat olar və hansısa bir hüquqi fiziki şəxslər tərəfindən bu tənzimlənmə ilə bağlı suallar yaranarsa, İqtisadiyyat Nazirliyinə müraciət edə bilərlər. Elnur müəllim, bəzən işçi icazəsinin ləğv edilməsindən bağlı xəbəri elə karantin postunda öyrənir. Yəni postdan yoxlamadan keçən zaman məlum olur ki, onun icazəsi ləğv edilib. Hətta buna görə ona cərimə də tətbiq olunur. Ümumiyyətlə belə olan halda cərimə tətbiq olunmalıdırmı və işçiyə icazənin ləğv edilməsindən bağlı məlumatı kim verilməlidir? Yəni necə verilməlidir bu? Xüsusi karantin rejimi zamanı icazələrin alınması və monitorinq sistemi ilk dəfə istifadəyə veriləndə də biz bu informasiyanı vətəndaşlarımızın diqqətinə çatdırdıq ki, əgər siz icazənizin qüvvədə olub-olmadığını öyrənmək istəyirsinizsə, mygov.az portalı fəaliyyət göstərir. Hər bir vətəndaşımızın özünün ayrıca bir şəxsi kabineti var. Sadəcə yetər ki, vətəndaşımız həmin öz identifikasiya nömrəsindən istifadə eləyərək daxil olsun portala və öz icazəsini, özü ilə bağlı bütün məlumatları eyni zamanda icazəsinin qüvvədə olub-olmadığını elə olduğu yeri tərk etmədən öncə vətəndaşlarımız öyrənə bilər və yaxud öz çalışdıqları qurumun müvafiq şöbələri var, hansı ki onlar üçün bu icazəni alırlar. Həmin şöbələrdən də dəqiqləşdirə bilərlər və bu çox vacibdir ki, artıq əməkdaşlar o dediyiniz polis yoxlama məntəqələrində yox, artıq olduğu yeri tərk etməmişdən öncə dəqiqləşdirsinlər ki, icazələri qüvvədədir yoxsa yox və o dediyiniz hallar yaşanmasın. Çox sağ olun, təşəkkür edirik. Elnar bəy, bizdən hələlik bu qədər. Növbəti xəbər buraxılışlarımızda daha ətraflı məlumat verəcəyik. Hələlik isə söz sizdədir. Çox sağ olun Elvin. Ətraflı məlumata görə sizə və müsahibinizə təşəkkür edirik. Biz isə davam edirik.